Çox az adam qalmışım. Mən ürəyim sıxıldı belə. Sıxılmasına bağlı. Az olmaq lap yaxşıdır. Aha, birinci testdən başlayaq. Passivin birinci qaydası nə idi uşaqlar? Bir bu. Mübtədanı atırıq. Mübtədalarımız eyni olmaz. Tamamlıq gəlir cümlənin əvvəlinə, olur mənim cümləmin mübtədası. Baxıram ki, hamısında eynidir və elect cümlənin xəbərinə baxıram. Hansı zamandadır? Keçmiş, indiki. İndiki zamanda. İndiki Amma zaman. keçmiş zamanda verməliyik. Xeyr, Hayır. xeyr. Zamanı dəyişə bilmərəm. Zamanı dəyişmirəm. İndiki zamandadırsa, indiki zaman məchul növü verəcəm. İndiki zaman məchul növünün düsturu nədir? Yəni to be hansı formada olacaq? Niyə ki? Axı mənim cümləm indiki zamandadır. Əmizar, üstəgəl participle to, əmizar. A variantında əmizar yoxdur, B variantında əmizar yoxdur, D variantında əmizar yoxdur. C və E variantı qaldı. E-də də əmizar, was word-dən sonra bin gəlməz, qalır C variantı. Uşaqlar, zamanları qətiyyən dəyişmək olmaz. Nə zaman görürəmsə məlum növdə, o zamanın məchulunu düzəltməliyəm. 2-də a few pictures mənim cümləmin mübtədasıdır. Mübtədalar eyni olmaz. Deməli, C variantı və D variantını atdım. Sonra nə edirəm? Cümlənin xəbərinə baxıram. O nəsə hərəkət edir orada. Cümlənin xəbərinə baxıram. Decorate nə deməkdir? Bəzəmək indiki zamandadır. Yadıma saldım, indiki zaman məchul növü necə düzələcəkdir? İndiki zaman məchul növü necə düzələcək? Əmizar üstəgəl participle to. A variantında əmizar yoxdur, E variantında əmizar yoxdur. Qaldı cavabın B variantı. Mübtədalar atılır, tamamlıq gəlir cümlənin əvvəlinə, zaman tapılır. İndiki zamanda Salih nə oldu? İndiki zaman məchul növü? Əmizar participle to. İndi gəldim 3-cü suala. Gəldi 3-ə. Mübtədalar eyni olmaz. Baxıram, our people's mübtədamdır, use xəbərimdir, computer isə tamamlığımdır. Computers gəldi cümlənin əvvəlinə, Süleyman testə bax. Use hansı zamandadır? İndiki zaman məchul. A isə ol. Əmizar participle to. B variantında əmizar yoxdur. C variantında əmizar yoxdur. D variantında əmizar yoxdur. E variantı əmizardan sonra bin gəlməz, qalır cavabım A variantı. İndi baxırıq 4-cü testə. 4-ə. The company accepted. Nə olacaq birinci addımım? Mübtədalarım eyni olmaz. A variantı çıxdı, C variantı çıxdı. Accepted idi hansı zamandadır? Keçmiş zaman. Keçmiş zamanın məchul növü, keçmiş zamanın A isə ol. Was were participle to. E variantında was were yoxdur. B variantı əmizar, was were-dən sonra bir A isə ol. Bəli. Qaldı D variantı. C niyə olmaz? Çünki mübtədalar eyni idi Süleyman. E variantında da was were yoxdur. Gəlirəm 5-ci suala. Someone, bax görürsən bu düşübdür. Flora yəqin ki sınağa. Stole feili idi. Steal, stole, stolen. Gələcəkdə deyilməlidir. Xeyr, gələcək zaman necə olur? Yox. Onun indiki zaman olduğunu, olub olmadığını necə qərar verirsən? Someone törəmədir. Törəmənin xəbəri nədə olur? Təkdə olur, təkdə. İndiki zamanda sonunda S olmalı idi. Görsən, S yoxdur, deməli bu keçmiş zamandır. Keçmiş zaman məchul növü necə düzəlir? A variantıdır. Bəli, was və üstəgəl participle to A variantı. B-də həvəz verib səhvdir. C variantında was mübtəda bir saniyə. Neylədik biz? Bir saniyə. Was stolen. Hə, C variantı niyə səhvdir? Elə bir də mübtədanı səhv götürmüşük. C variantında mübtədalarım eyni gəlibdi, səhvdir. D variantında bin gəlib, 5-ə baxırıq. E variantında da is veribdi, səhvdir. Was və participle to olmalıydı. İndi baxıram 6-ya. Mübtədam nədir? Alice. Mübtədalarım eyni olmaz. A variantı getdi. Wrote hansı zamandadır? Keçmiş zaman. İndiki olsaydı nə olardı? Axırında S olardı. Çünki Alice daxı mübtəda. Keçmiş zamandır. Was were participle to. B variantında was were yoxdur. D variantında yoxdur. C-də was-dan sonra bin gəlib, qalıb cavabım E variantı. 7-yə baxıram. The students drew veribdir. Students mübtədalar. Nə olacaq Salih? Mübtədaların eyni olmaz. E variantı getdi. Drew hansı zamandadır? Draw, drew, drawn. Keçmiş zamanda. Keçmiş zaman, bəli, was were participle to. A variantı getdi, C variantı getdi, D variantı getdi. Qaldı cavabım B variantı. 8-ə baxıram. Difference mübtədalarım eyni olmaz. Difference mübtədalarım B getdi, E getdi. Visit hansı zamandadır? İndiki zamanda. İndiki zaman A isə ol. Əmizar participle to. A variantında əmizar yoxdur, D variantında əmizar yoxdur. Qalır cavabım C variantı.
9-a baxıram. The boy. Mübtədalarım eyni olmaz. E variantını atdım. Feeds hansı zamandadır? İndiki. İndiki zamanın məchul növü. Əmizar participle to. A variantında əmizar yoxdur. D variantında yoxdur. C variantında ardan sonra bin gəlib qalır cavabın B variantı. The company mübtədalarım eynidir. Mübtədalarım eyni olmaz ayla getdi. Exported Geçmiş zamanda ona göre bu variant. was were participle to. C variantında was were yoxdur. B qaldı, D qaldı. Mübtəda xəbər uzlaşmasına baxmalıyam. Cotton, pambıq sayılmayan isimdir. Sayılmayanların xəbəri həmişə təkdə olur. B variantı. Tək xəbərlərimdə is, was, has, does, feil sonunda ses olacaqdır. İndi gəldik 11-ə. 11-ə baxaq. Mübtədalarım eyni olmaz. Dur get. Mübtədalarım eyni olmaz. D variantını çıxdım. Cold hansı zamandadır? Catch cold hansı zamandır? Keçmiş zaman. Keçmiş zamanın məchul növü necə düzələcək? Was were participle to. A variantı getdi. C variantı getdi. B ilə E-də qaldım. E variantında da was were-dən sonra bin gəlməz. Qalır cavabın B variantı. Oldu mu? Evet. 12-yə gəldim. Mübtədalarım eyni olmaz. A variantı getdi. D variantı getdi. Xeyr, Salih niyə çaşdın? İndiki zamanda olsa Sophie 3-cü şəxsin təkidir. Feilin sonunda S olardı. Keçmiş zamandadır. Told, teach, told. Keçmiş zaman məchulu was were istəyir. C qaldı, E qaldı. Was were-dən sonra bin gəlməz. E variantını götürdüm. 13-ə baxıram. Mübtədalarım eyni olmaz. Hini atdım. Drinks axırında S var. Hansı zamandadır? İndiki zaman. İndiki zaman məchul növü əmizar participle to. B getdi, C getdi, E getdi. Sağ ol. A variantı izdən sonra bin gəlməz. Qaldı cavabın D variantı. 14-də mübtədalarım eyni olmaz. B variantını atdım. Hansı zamandadır cümləm? Keçmiş 14-də. Aha, left keçmiş zamandadır. Keçmiş zamanın məchul növü was və participle to. C getdi, D getdi. A və E variantı qaldı. A-da were-dən sonra bin olmaz. Qalır cavabım E variantı. 15-də. İndi gəldik gələcək zamana. Mübtədalarım eyni olmaz. D variantı çıxdı. Gələcək zaman məchul növü necə düzələcək? Will be, shall be, participle to. A variantında will'in B'si participle to yoxdur. B variantında will be yoxdur. E variantında will'in B'si və participle to'su yoxdur. Participle to da nədir? Keçmiş zaman feili sifəti. Keçmiş zaman feili sifəti necə düzəlir? Ya qaydalıların sonuna i'di artırmaqla, ya da qaydasızlar kökdən dəyişib üçüncü forması. Break, broke, broken. Bax orada üçüncü forma broken. Participle to'dur. Keçmiş zaman feili sifətidir. Keçdik növbətiyə 16. Mübtədalarım eyni olmaz. Her message. E variantı getdi. Informed'ın axırında nə gördüm? İdi. Hardan es gördüm? İdi. Keçmiş zaman. Keçmiş zamanın məchul növü was və participle to. B gedir, C gedir. A-da da was'dan sonra bin gəlib. Qaldı cavabım D variantı. Səbinə başa düşdünmü? İndi gəldik 17-yə. 17-də deyil, mübtədalarım eyni olmaz. Zaten verməyibdir. Ay sağ ol. Sel indiki zaman. Selin keçmişi nədir? Sold. Sold. Bəli. İndiki zaman məchul növü əmizar participle to istəyir. B variantı getdi. C getdi. D getdi. E-də də ardan sonra bin gəlib. Qalır cavabım A variantı. İndi mənə tapın görək. She put some pieces of cake. Bu cümlə hansı zamandadır? Keçmiş zaman. Hardan bildim? S yoxdur. Çünki he, she, it üçüncü şəxsin təki indiki zamanda feilin sonunda S istəyir. Deməli bu keçmiş zamandadır. Was were lazımdır. B getdi. D getdi, E getdi. C variantı were-dən sonra bin veribdir. Qaldı cavabım A variantı. 19-a baxıram. Tap görüm hansı zamandadır? Keçmiş zamanda. He reads olardı indiki zamanda. Was were participle to. B variantı, C variantı, E variantı getdi. A qaldı, D qaldı. Was were-dən sonra da bin var deyə çıxdı. Qaldı D variantı. Sonra 20-də
They planted idi keçmiş zaman. Keçmiş zaman was were participle to. A variantı, C variantı, E variantı getdi. B ilə D variantı was'dan sonra bin gəlməz. Qaldı cavabın B variantı. 21-də mübtədaları eyni olmaz. Discovered idi keçmiş zamandı. Was were participle to. B variantı getdi. C getdi. E getdi. A qaldı, D qaldı. Was were-dən sonra bin gəlməz. Qalır cavabım D variantı. Keçmiş zamanda vermişlər. Ay sağ ol. Əvvəla çaşma. Mübtədalarını at. C variantı getdi. Aha, was were participle to. A variantı getdi. D-də were-dən sonra bin gəlib. E-də was were yoxdur. Bəli, oldu cavabım B variantı. İndi gəldim 23-ə. Yenə mübtədalarım eyni olmaz. E variantı getdi. Decorate, bəzəmək indiki zamandadır. İndiki zaman məchul növü əmizar. A variantında mən orada will görmürəm ki, will be verim getdi. İzdən sonra bin olmaz. İndiki zaman was were deyil. Qalır cavabım C variantı. Zamanı dəyişmək ixtiyarım yoxdur. İndiki zamansa indiki zaman məchulu. Keçmişdirsə keçmişin məchulunu verməliyəm. İndi gəldim 24-ə. Hər bir dənəsi işləsin, 30-a qədər. İndi deyin şifahi gedək də. 25-dən başlayaq da. 24-ü demədim axı. Mübtədalar eyni olmaz. A variantı getdi. E variantı getdi. Both hansı zamandadır? Ay müəllim, tapa bilmirəm deyirsənsə, əqo var orada. Nə deməkdir? Əvvəl keçmiş zamandır. Keçmiş zaman məchulu, was were participle to. B variantı, D variantı getdi. Qaldı cavabım C variantı. İndi Süleyman 25-i də görüm. Təklifi sən irəli sürmüsən. Birinci addımın nədir? Aha, getdi. D variantı getdi. Zaman tap görüm. Bax, sənə ipucu. C variantında mən cümlədə həvhəz görmürəm ki, variantda verim. Zaten verə də bilmirəm, çünki ortada bin gəlməli idi. C variantında atdım. B qaldı, E qaldı. Bax, görüm hansı zamandadır. Bəli, C ilə gəl və gör nə fikirləşmədən tələsərək cavab verirsən. Gördün ki, tapa bilmirsən onun hansı forma olduğunu. Bir bax da cümləyə. Axırda görsən last Monday gəl. Yaxşı, zaman zərfini görməsən belə, tapmasan belə. C-in üçüncü şəxsin təkidir. İndiki zaman olsaydı, axırında is olardı feili. Keçmiş zamandadır. Nə olacaqdı? E variantı. Was were participle to. Leyla 26-nı da görüm. Mübtədanı atırıq. Buyur getdi. Aha. Cümlə keçmiş zamandadır. C-də də was-dan bin işləmir abi. Bəli, was were participle to. C variantı da getdi, qaldı cavabım A variantı. Murad, de görüm 27-ni. Keçmiş zaman. Hələ bir dayan, bir mübtədanı at da. Deməli 27, deyək görək. 27-də nə ilə başlayıb cümləm Səbinə? The servant mübtəda ilə mübtədalarım eyni olmaz. C və D variantını atdın. Cleaned axırında idi var, hansı zamandır? Keçmiş zaman məchul növü necə düzəlir? Was were. Deməli B variantında was were görmədim. A qaldı, E qaldı. Diqqətli bax görüm. E olur. A variantında were-dən sonra bin gəlibdi. Qalır cavabım E variantı. Ay Süleyman, hələ axtarırsınız bala. Murad 28 deyən görək. Keçmiş zaman eyni mübtəda. Və o keçmiş deyən kimi bu da təkrar eləyir. Ay tutuquşu. 28-də hələ bir mübtədanı at da. Süleyman deyən kimi Eyni mübtədaları atırıq. aha, hansı dindi? Cümləyə baxdıq. Deyəndə atmadın axı. Ay Süleyman, o fikrini ifadə eləyə bilir də balam, icazə ver. Mübtədalar eyni olmaz. C və D variantını atdıq. Sonra Keçmiş zamandır. keçmiş zamandır. Was were possible. Aha, B variantında was were yoxdur. Mənim sonra D-də will. Atdıq onu, atmışıq. Amma B-də də mən was-dan sonra bin gəlməz, qalır A variantı. Flora 29 de görüm. 9-da birinci mübtədaları eyni olanları çıxarıq. Aha. D variantı getdi. Aha. Keçmiş zamanda deyə Aha. E variantı. Bəli, was were lazımdır. B getdi. Was-dan sonra bin olmaz. Qaldı cavabım E variantı. De görək Süleyman 30-u. Keçmiş zamanda verir. Aha. Bu variant. Bəli, bu variantı. Keçmiş zamanda was were lazımdır. C-dı, E getdi. Was-dan sonra bin gəlməz B variantı. Was-dan sonra bin gəlibdi. O birlərində də was yoxdur. Aha. Murad 31.
Amma 31-də eyni mübtədalar çıxır. Aha, yoxdur. Keçmiş zamanı. Aha, Voz və pasportudur. aha. D çıxır, B çıxır. Elə voz və onu axtardı. tamam. E variantı. Leyla 32. Bax görüm hansı zamandadır cümlə. Keçmişdə, çünki Forrestdə təkdədir. Təkdədirsə indiki zamanda isə olmalı idi. D variantı. Bəli, voz və istəyəcəkdir D variantı. Səbinə 33. 12 zaman değil mi? Yox, nə görürəm orada? Əvvəla mübtədalar eyni olmaz, B-ni atdım. Will hansı zamandır? Gələcək. Gələcək zaman. Gələcəyin məchulunda nə axtarıram? Will be. Will be participle to D variantı variantı. getdi. A-da will be participle to yoxdur, getdi. C qaldı, E qaldı. Bir baxın görün. Will be gəlibdi. Sonra nə lazımdır? Participle to lazım. Ay sağ ol. Participle to lazımdır. Participle to-da necə düzəlir Səbinə? Feilin sonuna id artırmaqla ya da feili kökdən dəyişib üçüncü forması. Olacaq cavabım C variantı. Accept-in axırında idisi yoxdur. E ona görə olmaz. Flora 34. 35 də deyəcəklər gəlir. Yaxşı. 34-də keçmiş zamandır. Aha, ay sağ ol. Mübtədaları artırıb bu variantı gedir. Aha. C variantında bin gəlib, A variantında voz və yoxdur. Aha. Qalır D variantı. Bəli, E-də də həfəz. Zaten götürə bilmirəm. Əgər cümlədə yuxarıda həfəzi görsəm məlumda, variantda götürərəm. Amma özündən sonra bin gəlməsi. Burada verməyibsə həfəzi verə bilmirəm. Will də həmçinin. Yuxarıda will-i görməliyəm ki, variantda verə bilim. 35 Leyla de görüm. Bura keçmiş. Bəli, road. Road keçmiş zaman. C variantı. Eyni. Ay sağ ol. C variantı. Voz və lazımdır. A gedir. B-də vozdan sonra bin gəlib. D gedir. E gedir. Qalır C variantı. Bu 160. Hə, hamısını yazaq da 165 dənədir. 165 dənə. Bütün qaydalarını təkrar eləyəcəyik. PDF-i qaydanı atacağam. Bir də ki, o növlərə aid